Ölkəmizdə akreditə olunmuş diplomatik korpusun üzvləri və hərbi ataşelər Laçına səfər edib. COP29-a həsr olunan tədbir çərçivəsində qonaqlar şəhərdə görülən yenidən qurma işləri ilə də tanış olub. Tədbirin Laçında keçirilməsi həm də rəmzi məna daşıyır. Niyə? Ətraflı sujetdə. Laçına gedən qonaqların ilk dayanacağı Zəngilan Beynəlxalq Havalimanı oldu. Azərbaycanda akreditə olunan diplomatik korpusun üzvlərinə və hərbi ataşelərə havalimanında görülən işlər barədə məlumat verildi. Biz indi gələcək haqqında danışırıq. Oyun bitdi. Laçında COP29 ilə bağlı keçirilən təqdimat mərasimində Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri, Prezidentin köməkçisi Hikmət Hacıyev bildirdi ki, Cənubi Qafqaz regionunda yeni reallıq yaranıb. Azərbaycan ərazi bütövlüyünü və suverenliyini təmin etmək, habelə məcburi köçkün və qaçqınların hüquqlarını müdafiə etmək kimi suveren hüququnu təmin eləyib. Laçın City of Azerbaijan. Laçın şəhərinə aparan yol Ermənistan sərhədinə çox yaxındır. Uzaqdan gördüyümüz Səkəri çayının qarşı tərəfində ermənilərə məxsus dirək və bayraqları görürük. Azərbaycan Ermənistanla mülki sərhəd, normal sərhəd qurmaq niyyətindədir. Bununla belə bugün bütün dünya məcburi köçkünlərin, xüsusən də uşaqların öz evlərinə qayıtmasını, Azərbaycanın işğaldan azad olunan ərazilərinin dirçəlişinin şahidi olur. Qarabağ və Şərqi Zəngəzurun yaşıl enerji zonasına çevrildiyini deyən COP29-un baş icraçı direktoru Elnur Soltanovun sözlərinə görə, Azərbaycanın yaşıl enerjisi üçün bu region bir sınaq meydanıdır. Ekologiya və Təbii Sərvətlər Naziri COP29-un müəyyən olunmuş prezidenti Muxtar Babayev isə COP29-un proqramında nəzərdə tutulan tədbirlər barədə məlumat verdi. Niyə Laçın? Çünki Laçın, Şərqi Zəngəzur və Qarabağ bilirsiniz ki, Azərbaycanda yaşıl zona elan edilmiş ilk bölgəmizdir. 2050-ci ilə qədər xalis sıfır olacaq ilk bölgəmizdir. Bizim üçün COP29 bir mənada Azərbaycan və Ermənistan arasındakı sülh danışıqlarının irəliləməsinin də nəticəsidir. Və ümidimiz odur ki, COP29-un nəticəsində də sülh danışıqlarında çox ciddi və qalıcı bir irəliləmə əldə eləsin. Bizim komandamız artıq bir neçə aydır ki, COP29 üçün hazırlıqlar görür. Ümid varıq, bütün ölkələr COP29 ilə bağlı anlayış və həmrəyliyi göstərəcək. Onlar öz səylərini birləşdirərək bir-birinə daha yaxın olacaq. Bu da məsələləri həll etməyimizə kömək edəcək. Bakıda keçiriləcək COP29-un proqramında su problemləri, torpaqların deqradasiyası, yaşıl kənd təsərrüfatı, ərzaq təhlükəsizliyi, sağlamlıq, gənclər və digər məsələlər var. Daha sonra qonaqlara Laçında aparılan bərpa və yenidən qurma işləri barədə ətraflı məlumat verildi. Tədbir çərçivəsində 28 may müstəqillik gününə həsr olunan Xalça Belə Yarandı adlı sərgidə keçirildi. Qonaqlar Azərbaycan mədəniyyətinin parçası olan xalçaçılıq sənəti ilə də tanış oldu. Mələk İnqilablı Ülkər Əliyeva, Sənan Kərimli, Şəlalə Qaşırınova, ATV Xəbər, Laçın.